Bugün Qubanın Qırmızı qəsəbəsində Dövlət Turizm Agentliyinin və İsrailin Azərbaycandakı səfirliyinin təşəbbüsü ilə yeni turizm məlumat nişanları hazırlanaraq istifadəyə verilib. Turizm marşrutlarının inkişafı və təkmilləşdirilməsi məqsədilə qəsəbənin müxtəlif yerlərində 18 ədəd yeni nişan quraşdırılıb. Bu turizm nişanları vasitəsilə həm əcnəbi, həm də yerli turistlər qəsəbə boyu gəzməli və görməli yerlərin istiqamətlərini müəyyən edə, eləcə də ərazidə quraşdırılmış turizm informasiya lövhələrində həmin obyekt haqqında vacib məlumatları əldə edə biləcək. Açılışını etdiyimiz bu nişanlar böyük bir layihənin tərkib hissəsidir. Bu layihə təkcə Qubada, Qırmızı qəsəbədə deyil, Azərbaycanın digər bölgələrində də davam edəcək. İsrail həqiqətən də Azərbaycanın irsini dəstəklədiyi üçün fəxr edir. Bu yalnız Yahudi icması ilə bağlı deyil. Müxtəlif layihələrlə Azərbaycana dəstək göstərməkdən məmnunuq. Biz pandemiya dövründə fürsətdən istifadə edib çalışırıq ki, infrastrukturlar, eyni zamanda institusional məsələlərlə bağlı işlərimizi yekunlaşdıraq, dövlət olaraq, eyni zamanda vətəndaşlar olaraq özümüzü post-pandemiya dövrünə hazırlayırıq ki, ölkəyə səfər edəcək qonaqlarımız üçün, eyni zamanda yerli turistlərimiz üçün hər şey əlçatan olsun.